Necəsiz? Ümid edirəm ki, işləriniz qaydasındadır, keyfiniz, əhvalınız yaxşıdır, dərsə hazırsınız. Dil qaydaları olacaq bugün. Aşağıdakı sözləri cümlələrə uyğun qruplaşdırın. Biz artıq birinci sinifdən keçmişik. Ad bildirən sözlər kim, nə, hara. Kim canlı insandır, nə cansızlara və heyvanlara deyilir, hara isə məkan olur. Bu dil qaydasını hamımız bilirik. Biz bilirik ki, isim canlı və ya cansız varlıqlardan ibarət olur. Gəlin baxaq. Bakı. Hara gedəcək? Bakı. Hara? Bakı. Deməli, yer məkandırsa, Bakı bura gedəcək. Bakı. Cudo. Nə? Cudo. Qazax. Hara? Qazax. Yer məkandır. Rəşid. Kim? Rəşid. Yarış. Nə? Yarış. İdmançı kim? İdmançı. İdman olsaydı nə idi? Amma çı şəkilçisi artıq insan bildirir kim olur. Talış. Talış. Baxın, talışdır, rusdur. Məsələsi üçün bunlar insanların milliyyətini bildirir. Ona görə talış kim sualına cavab verəcək? Birdən ola bilsin, çaşa bilərsiniz. Şey yazmadım. Bunu biraz balacalaşdıraq. Yaxşı yazmış. Talış. Daha sonra final. Final nə? Final. Aslan. Kim? İnsan. Bak, aslan eğer böyük hərfinə yox, kiçik hərfinə yazılmış olsaydı heyvan idi. Amma böyük hərfinə yazıldığı üçün insana. Demək, aslan sözü həm kim sualına cavab verə bilər, həm də nə sualına cavab verə bilər. Düzdür mü? Round. Round nədir? Round. Nə? Round. Yarışda olan mərhələ. Quba. Hara? Quba. Otaq. Otaq. Hara? Otağa getdim. Hara getdim? Yer məkandı. Döyüş nə? Döyüş. Döyüş nə? Döyüş sonra. Seymur. Seymur kim? Seymur. Bayraq nə? Bayraq. Qələbə. Qələbə nə? Qələbə. Yazıb qeyd elədik. Deyir, aşağıdakı sxemi şərh elə. Cansız varlıq, canlı varlıq, yer, məkan. Cansız varlıqlara, məsələn, o nə böyüyə bilir, nə inkişaf edə bilir, nə danışa bilir, məsələn, masa, ütü, dəmir və cansız varlıqlar nə sualına cavab verir? Canlı varlıqlar iki yerə bölünür. İnsan və heyvanlar, digər həşəratlar. İnsanlar kim sualına cavab verir? Heyvanlar nə sualına cavab verir? İnsanlar içərisində peşə bildirənlər də kim sualına cavab verir? Həkim kim? Əmi kim? Kamil kim? Mühəndis kim? Heyvanlardan şiir, delfin, bülbül, kəpənək, qarışqa bunlar nə sualına cavab verir? Yer məkan olanda dağ, kənd, küçə, otaq, ev hansı nə sualına cavab verir? Hara sualına cavab verir. Verilmiş sözlərə uyğun şəkilçilər artırmaqla kim sualına cavab verən sözləri düzəldin. Deməli, baxın, kim sualına cavab verməsi üçün bəzi şeylərin çı üstü 4 şəkilçinə çıxır. Çı, ki, çı, üçü. Arıçı. Arıçı. Kim? Arıçı. Edə bilirikmi? Pambıqçı, üzümçü, traktorçu, yazıçı, neftçi, qoruqçu, bağçı deyə bilməli, bağban olar, ban şəkilçi. Vətənçi olmaz, sənətçi amma olar. Deməli, arıçı, arıçılıqla məşğul olan insana deyilir. Pambıqçı, pambıqla məşğul olan, o sahədə işləyən insana, təsərrüfatla məşğul olan adam. Üzümçü, hansı ki, yəni üzümçülük təsərrüfatlarının yaranmasında onlara yardımcı olan
O işlə məşğul olan adam üzümçü, traktorçu, traktoru sürən adama deyilir. Yazıcı, hansı ki şeirlər, tutalım ki mətnləri yazan, romanlar yazan adama yazıcı deyilir. Neftçi, neftçi neftlə məşğul olan, qoruqçu, hər hansı bir bağı yeri qoruyan adama deyilir. Bağban, bağı təmizləyən, bağı qulluq edən adama deyilir. Vətənpərvər, burada pərvər şəkilçisini qoşdum, çünki çı olmadı. Vətənpərvər, yəni vətəninə sadiq, vətənini sevən adama vətənpərvər deyilir. Sənətçi, hər hansı bir sənətlə məşğul olan adama deyilir. Yaxşı, əziz şagirdlər, burada bir çox varlıqları gözlə görmək üçün şəklini çəkmək mümkündür. Məsələn, desəm, alma şəkli çəkin. Yəqin ki, hamınız almanı çəkə biləcəksiniz, düzdürmü? Bəs fikrin şəklini çəkə bilərsən, əlbəttə ki, fikrin şəklini çəkə bilməzsən. Məsələn, xəyal desəm, xəyalın şəklini çəkə bilərsən, deyirəm, xəyalında filan şeyi canlandırdım. Demək, gözlə görülə bilən isimlər, gözlə görüb, əllə toxuna bilən isimlər konkret isimlərdir. Gözlə görülüb, əllə toxuna bilməyənlər isə mücərrəd isimlərdir. Məsələsi üçün, gözlə telefonu, kitabı, uşağı görə bilirsən. Ola bilsin, baxın, deyəcəksin müəllimin məsələsi üçün, mən günəşə, aya toxuna bilmirəm. Düzdürmü? Mücərrəddir, konkret. Günəşdir, aydır, buluddur, uşaqlar. Buludu, buludun şəklini çəkə bilərsən. Toxunmasan da görürsən də, gözlə görürsən, buludu çəkə bilərsən, düzdür. Demək, bulud konkretdir, gözlə görüb, görə bilirsən, toxuna bilməsən də buluda. Gözlə ki, görürsən bunu, var. Amma xəyalı görə bilərsənmi? Məsələsi üçün. Yuxu. Yuxunu, yəni, mücərrəd bir şeydir. Gözlə görünməyən, əllə tutula bilməyən. Məsələn, gözəllik sözü. Uşaqlar, bir də lik şəkilçisi var, bu lik şəkilçisi, lik sütüdür. Mücərrəd məna yaradır. Məsələn, müəllim konkretdir, müəllimi görə bilsin. Amma müəllimlik peşə bildirir. Bunu gözlə görüb, əllə toxunmaq mümkün deyil. Bu peşədir. Yəni, lik şəkilçisi olan nə olur? Mücərrəd məna yaradır. Bəzi sözlər var ki, ay, gün, saat, atalıq, analıq. Bunlar həm konkret, həm konkret, həm mücərrəd. Bu necə olur? Baxın, məsələn, ay. Biri var göydə gördüyümüz ay. Bədirlənir ay. Və yaxud da belə yarım çıxıb. Necə çəkim, qəşən olsun. Belə ay. Görürsünüz, bu aydır. Düzdür. Bu konkret görürsün. Amma bir desəm, avqust-sentyabr ayları. Avqust-sentyabr ayını görürsünüz. Çəkə bilərsiniz şəklini avqustun. Yox. Deməli, o mücərrəd. Həm konkret, həm mücərrəd məsələsi üçün gün. Günəşi görmək olurdu, gündür də hava. Düzdür. Bir də var ki, bugün. Bugünü şəklini çəkə bilərsən. Günəşin şəklini, günün şəklini çəkə bilərəm. Amma bugünün şəklini qəribədir. Düzdür. Məsələn, atalıq, analıq. Deyirəm ki, o mənim atalığımdır. Belə deyək də, ögey ana ata mənasında. Analıq, atalıq. Bir də var ki, analıq hissi. Bax, bu mücərrəd bir şeydir. Atalıq hissi. Analığın şəklini çəkə bilərsən. Yəni, analıq məsələsi üçün insanın anası vəfat edər və yaxud da ana-ata boşanar, ikinci dəfə ailə həyatı qurarsa, analığı olur. Düzdür. Analıq artıq onu görə bilərsən. Amma analıq hissi artıq bu nədir? Bu mücərrəddir. Bu sözləri niyə yazıram? Bəlkə hələ sizin kitabınızda yoxdur, amma ola bilər ki, hansısa bir sınağa falan gedərsiniz, çaşıb qalarsınız. Yəni, bu tipli sözlər də var. Onu nəzərinizə çatdırım. Ki, gələcəkdə çətinlik olmasın. Listəyə hazırlaşan uşaqlar əsasda. Mücərrəd isimləri seçib yazın. Qarşında suallarını qeyd edin. Bu isimlər hansı suala cavab verir? Baxın. Konkret isimlər kim və nə sualına cavab verir? Amma mücərrəd isimlər ancaq
konkretli kim, nə, hara. Ancaq mücərrəd isimlər yalnız nə sualına cavab verir? Ancaq nə sualına cavab verir? İndi biz mücərrəd isimləri seçəcəyik. Suallarını qarşısından yazacağıq. Dəniz. Hara? Həyəcan. Nə? Həyəcanı görə bilərsən? Toxuna bilərsən mi? Yox. Kitabxana. Hara? Şair. Kim? Görürəm kitabxananın şairi. Yer məkandı. Türkiyə. Hara? Şəhərdə görürəm. Yaxşılıq. Nə? Yaxşılıq. Bağlıq şəkilsi. Lıq, lik, lıq, lik. Dedim ha. Mühəndis. Kim? Yaxşılığı görə bilmirsən. Əllə tuta bilmirsən. Peşədir mühəndis. Kim? Konkretdir. Ağıl. Nə? Ağlı görə bilsən. Tuta bilsən ağlı. Əlbəttə ki, ağlı görüb tutmaq olmaz. Ağlın şəklini çək desəm. Çəkə bilərsən. Yox, çəkə bilməzsən. Qorxu. Nə? Qorxu. Qorxun şəklini çəkə bilərsən. Yox, çəkə bilməzsən. Deməli, biz mücərrəd olan sözləri seçmiş olduq. Keçək iş dəftərinə. Hansı suala cavab verdiyini müəyyənləşir? Həmin suala cavab verən iki söz sən də yaz. Yaxşı. Sualı əsgər, şagird, döyüşçü insan bildirirsə kim olacaq? Düzdür mü? Məsələn, həkim. Kim həkim? Ana kim? Ana. Dərslik, ağac. Dərslik, ağac, həşərat. Biz dedik ki, nə sualına cavab verir? Məsələn, parta. Məsələn, arı. Nə? Arı. Meşəlik, meşə, Azərbaycan. Hara sualına cavab verir? Məsələn, Bakı. Məktəb. Dördündən biri sualına görə fərqlidir. Heykəl, meşə, kitab, sevinç. Heykəl nə? Heykəl, kitab, sevinç nə? O meşə hara sualına cavab verir? Hara? Bunlar nə sualına cavab verdi? Qəzet, yarpaq, təəccüb, məktəbli. Qəzet nə? Qəzet. Yarpaq nə? Yarpaq. Təəccüb nə? Təəccüb. Məktəbli kim? Məktəbli insandır. Müəllim. Kim? Həyəcan. Nə? Həyəcan. Dayı. Kim? Direktor. Kim? Fərqli olan hansı oldu? Həyəcan. Nümunəyə əsasən cədvəli tamamla. Müəllimlik. Çayçı. Çayçı kim? Çayçı. Sözün kökü. Çay nə? Sualı nə? Müəllimlik. Nə? Peşədir. Sözün kökü müəllim. Müəllim olarkən kim sualına cavab verir? Müəllimlik artıq dik şəkilçisi qoşandan sonra mücərrəddə bildirir. Nə sualına cavab verir? Yaylaq. Hara? Yer məkandı. Sözün kökü yaydır. Yay fəsli. Nə? Yay. Şey, nə isə yaymaq mənasında nə deyil ha? Yay, yaylaq sözü yaydan, yay fəslinə yaram. Yaydan yaylaq. Hansı ki, yay fəslində yaylamağa gedirlər insanlar. Yaylaq yeri olur. Şəhərli. Kim şəhərli? Sözün kökü şəhər hara? Şəhər. Şəhərli insandır. Şəhər hara? Hara sual olur. Verilmiş sözləri cədvəldə qruplaşdır. Hər iki sütuna aid olan iki sözlər sənə əlavə et. Konkret mücərrəd. Lıq-lıq dedik ki, nə yaradır? Mücərrəddir. Bunu unutmayın. Dost olsaydı, konkret idi. Dostu görsə. Amma dostluq arada olan bir bağdır. Ona görə mücərrəddir. Mücərrədlər ancaq, yalnız nə sualına cavab verir? Bu konkretlər kim, nə, hara ola bilər. Güldan nə? Güldanı görsən də konkretdir. Sevinç. Sevinci görə bilsən, şəklini çəkə bilirsən. Sevinç nə? Sevinç. Yox, görə bilmirəm. Gündəlik nə? Bu lik şəkilçi dair sözün köküdür gündəlik. Gündəlik görə bilsən də. Arzu. Arzu nə sualına cavab verir? Amma arzun görmək olmur.
Meşə. Hara? Meşə meşəni görə bilirsən. Şəklini də çəkə bilərsən. Deməli, indi iki dənəsini biz əlavə edək. Konkretə aid. Qələm, görəm qələmim. Məsələ seçin. Kompüter. Mücərrədə aid. Ağıl. Məsələn, ağlı görə bilmirsən. İstəyi görə bilmirsən. İstək, nifrət. Bunlar görmək olmur. Əziz dostlar, hələlik.